Hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Özünüz bilirsiniz ki, Yeni Bakı yaşayış kompleksinin arxasında bu qiymətə mümkün deyil ki, 3 otaq ev olsun. Dəyərli izləyicilərimiz, qiyməti öncədən açıqlayıram, 78 min manat. Yeni Bakı yaşayış kompleksinin arxasında Abşeron rayonu Masazır qəsəbəsi marşrut xəttindən maksimum 150 metr məsafədə. Daxil olan evimizin sahəsində təqdimatı xatırladım ki, həyətyanı sahəsində bir maşın rahat şəkildə daxil olur, oturub durmaq üçün kifayət qədər ərazisi var. Evimizə daxil olarkən belə bir gözəl dəhliz bizi qarşılayır, otaqlara bölgü dəhliz vasitəsilə qranit beton hissədə hər bir hissədə poldan təchiz olunub. Bu hissədə yerləşir evimizin mətbəxi. Baxın, belə bir gözəl mətbəxi var. Mətbəx genişli, pəncərəsi həyətyanı sahəsinə baxır, istipoldan təchiz olunub. Burada yerləşir yataq otağı. Birincisi, bu hissədə yerləşir növbəti yataq otağı. Burada isə evimizin qonaq otağı yerləşir. Pəncərəsi həyətyanı sahəsinə baxır. Mətbəx qonaq otağı önə baxır, hörmətli izləyicilərimiz. Kvadrat sahəsi də genişdir. Bu hissədə isə sanitar qovşaq yerləşir. Abşeron rayonu Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksinin arxasında bilirsiniz ki, burada evlər həmişə 100 mindən yuxarı təklif olunur. Amma gördüyünüz bu üç otaqlı evimiz 78 min start və qiymətdir. Real müştərilərlə razılaşmaqda olacaq. Bir daha nömrəni təkrar edirəm: 051 635 17 97 nömrəmizdə əlaqə saxlayıb daha da olgun məlumat ala bilərsiniz. İzlədiyi üçün hər birinizə bir daha təşəkkür edirəm.